Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Yanvarın 18-də Ermənistan baş nazirinin xanımı Anna Akopyan Ermənistanın İrandakı səfiri Arsen Avaganyanın müşahidi ilə İran prezidentinin həyat yoldaşı Cəmilə Sədat Almalhoda və İranın qadın məsələləri üzrə vitse prezidenti Ensiya Xəzəri ilə görüşüb. Modernas xəbər verir ki, Ermənistanın İrandakı səfirliyi bu barədə məlumat yayıb. Bildirilib ki, Tehranda Anna Akopyan İranın birinci xanımının təşəbbüsü ilə təşkil olunan qadın kongresində iştirak edib. Yanvarın 19-da Anna Akopyanın başçılıq etdiyi Ermənistan nümayəndə heyəti İran prezidenti Seyid İbrahim rəisinin kongresə həsr etdiyi ziyafətdə iştirak edib. Qəbul zamanı Anna Akopyan çıxış edərək İran prezidentinə və birinci xanımına təşəkkür edib deyə məlumatda qeyd olunub.